Hoş gördük sizleri. Mən Nailə Axundova. Bugün sizlərlə DİM-in 9-cu sinif şagirdləri üçün 7 aprel 2024-cü il tarixində buraxılış imtihanından təqdim etdiyi riyaziyyat suallarının izahlarını paylaşacağım. Gedək suallara. Çalışma 1. 8 saatdə 480 km yol gedən kater həmin sürətlə 6 saatdə nə qədər yol gedər? 480'i 8'e bölürük ve beraber de S bölünsün 6. S beraber de. İxtisar geçsə 8 ile 480 burada bir 60'ımız kalır. 60'ı vururuq 6'ya cevabımız 360. Bunu tənasül qurma yoluyla da işləyə bilərsiniz və ya məsafəni sağda bölməklə sürətləri bərabərləşdirsəniz. Yəni S1 böl T1 bərabər S2 böl T2'dən digər S-ə məsafəni tapmaq olar. Cavabımız Y variantı. Çalışma 2. AOB açıq bucaq, AOC, COD və DOB bucaqları bir-birinə bərabərdirsə, 3-nə də alfa desək, 3 alfa 180 dərəcədirsə, alfa bərabər 180 dərəcə bölünsün 3, 60 dərəcə bizdən COD bucağı, yəni ilə alfa soruşulur. Cavabımız C variantı. Çalışma 3. 2 ardıcıl tam ədədin hasili bunlardan sonra gələn 2 ardıcıl tam ədədin hasilindən 34 vahid kiçikdir. Bu ədədlərdən kiçiyini tapın. Tutaq ki, ardıcıl 1, 2, 3-cü və 4-cü ədədlərimiz olsun. Biri x-dir, digər x üstə gəl 1, x üstə gəl 2, x üstə gəl 3-dür. Şərtdə deyilir, 2 ardıcıl tam ədədin hasili, yəni x vurulsun, x üzərinə gəl 1. Bunlardan sonra gələn 2 ardıcıl tam ədədin hasilindən, yəni x üstə gəl 2 vur, x üstə gəl 3-dən 34 vahid kiçikdir. Kiçikdir deyəndə onda çıx yazacaq. Çıxılsın 34. X kvadratı üzərinə gəl x, x kvadratı üzərinə gəl 5x üzərinə gəl 6. Bu hissəni birbaşa yazdım. Çıx 34. Sağ sol x kvadratları islah olunur. Geri qalır. Mənfi 4x bərabərdir. Mənfi 28. X də bərabərdir. 7. Bizdən də bu ədədlərdən kiçiyi soruşulur. Cavabımız D variantı 7-dir. Çalışma 4. 20-də 17 adi kəsrini faizlə ifadə edin. 20-də 17-ni 100-ə vururuq. Bərabər ixtisar aparsaq 20 ilə 100-ü 5. Cavabımız 85%-dir. Y variantı. Çalışma 5. MM və YF parçalar O nöqtəsində kəsilərək yarıya bölünür. Yəni, bu ikisi 1, bu ikisi 1 bərabərdir. MY 9-dur. MN 16-dırsa yarıya bölünür. 8-8-dir. YF 10-dırsa yarıya bölünür. 5-5-dir. Bizdən NFO. Ştirxlədiyim üç bucağın perimetri soruşulur. Bir üç bucağın iki tərəfi, digər üç bucağın iki tərəfi ilə kongruent və onlar arasında qalan bucaqlar bərabərdirsə, bu üç bucaqlar bərabər üç bucaqlardır. Tərəf bucaq tərəf əlamətinə görə üç bucaq MOY kongruentdir, bərabərdir NOF-ə. Yəni MY bu baxımdan FN. İkisi də 9-dur. Bizdən də NF o üç bucağının perimetri soruşulur. Perimetr NFO bərabərdir 8, 5 üzərinə gəl 9. X-ə 13, 9-a topladıqda 22 cm B variantı. Çalışma 6. OX oxuna nəzərən simmetriyada M mənfi 3, 5 nöqtəsində simmetrik olan nöqtəni araşdıracaq. O x-ə nəzərin simmetriyada x olduğu kimi qalır. Y əksinə çevrilir. Mənfi 3, mənfi 5 cavabımız C variantı. Çalışma 7. Qarşıqlı sayda olan A üstə gəl 5 və B ədədlərdən əkobu 420-dir. Yəni əkob A üstə gəl 5 və B 420-dir və qarşıqlı sayda ədədlərin əkobu onların hasilidir. A üstə gəl 5 vur B bərabər 420. AB üstə gəl 7 B-də 450-dirsə. Bunda belə bir tənliklər sistemi qururuq. AB üzərinə gəl 7 B bərabərdir 450 və belə bir tənliyi açsaq
AB üzerine gel 5B beraber de 420. Bizden B soruşulur deyə ikincini mənfiyə vurub. Tərəf-tərəfə toplayaq. AB'lər islah olunur. Geriyə qalır 2B beraber de 30'du. B de beraber de 15'di. Bizden de B soruşulur. Cevabımız D variantı. Çalışma 8. İfadənin qiymətini hesablamaq üçün sürət və məxrəcdəki bu iki ifadəyə müxtəsər Rumla düsturuna kvadratlar fərqini tətbiq edək. 53 çıxılsın 13, vurulsun 53, üzərinə gəl 13. Eyni qaydada 40 çıxılsın 26, vurulsun 40, üzərinə gəl 26. Üzərinə gəl 66, vurulsun 56. Sürətdə 53-dən 13-ün çıxırıq 40, topluyuruq 66. 40'dan 26'ın çıxdıqda 14, topladıqda 66. Məxrəcdə ortaq vurğu mötərizə xaricinə çıxaraq. Hər ikisində 66 vurğu var. 66 vurulsun 14, üzərinə gəl 56. Sürətdə 40 vurulsun 66. Həmin bu 66'lar ixtisar gedir. Geriyə qalır 40 bölünsün 70. Cavabımız 7'də 4. B variantı. Çalışma 9. Belə bir koordinat sistemində ABCD kvadratının A nöqtəsinin koordinatı verilib. Mənfi 2, 3. B nöqtəsi 4, 3'dür. C nöqtəsi 4, mənfi 3'dür. C buradadır. Və D təpə nöqtəsinin koordinatını tapın. D təpə nöqtəsinin koordinatı mənfi 2, mənfi 3 olacaq. X-in mənfi 2-si, Y-in mənfi 3-ü. D variantı. Bunu paraya köçürməklə də etmək olar. Belə bir qrafik çəkməklə də test tapmaq mümkündür. Çalışma 10. Modul mənfi 2 vur, mənfi 3. 2 vurulsun 3-dür. Mənfi 1 üstü 7-dir. Elə mənfi 1-dir. Vurulsun mötərizədə 2 çıxılsın ki, 2 çıxı 0 edir. Cavabımız 6'dır. D variantı. Çalışma 11. İki kitabın qiyməti 78 manatdır. Onlardan biri o birindən 5 dəfə bahadır. Yəni, birinci x-i, ikinci 5x-i, ikisi birlikdə x üzərinə gəl 5x, 78-dir. 6x bərabər 78-sə x bərabər 78-i 6-ya bölsək, bərabərdir 13-dür. Bizdən də ucuz kitabı soruşur. Ucuz kitab x-i, cavabımız 13-dür. B variantı. Çalışma 12. Tənliyi həll etmək üçün mənfi 1002x-i solda saxlayıb, 2002-ni sağ tərəfə keçirsək, mənfi 1002x bərabər mənfi 1002, x də bərabərdir 1-ə. Cavabımız Y variantı. Çalışma 14. Kəsri ixtisar edən x çıx 3 ilə 3 çıx x əks ədədlərdə ixtisar getdikdə bir mənfimiz qalır. Cavabımız mənfi 4-də 3. A variantı. Çalışma 14. A və B çoxluqları üçün onların birləşməsini araşdıraq. Hər ikisində ortaq olan 2, 3 və 5 elementləri vardır. A ilə B-nin birləşməsi bərabərdir. 1-dir, 2-dir, 3-dir, 4-dir, 5-dir, 7-dir, 8-dir və 9-dir. Cavabımız A variantı. Çalışma 15. Kitab, dəftər və qələmin birlikdə qiyməti 16 manatdır. Yəni, kitab, üzərinə gəl dəftər, üzərinə gəl qələm, bərabərdir 16. Hər birini 2 manat bahalaşarsa, hər birindən bir ədəd almaq üçün nə qədər pul lazım olacaq? Yəni, həm kitabı 2 manat bahalaşdıracaqlar, həm dəftəri, eyni zamanda qələmi. Onda belə çıxır ki, bu birinci hal üçündür. İkinci hal üçün kitab, dəftər, qələmin alınması üçün hər birinin üzərinə 2 manat əlavə edəcəyik. Yəni, cavabımız 22-dir A variantı. Çalışma 16. Mərkəzi olan çevrədə ABO bucağı 30, ACO bucağı 24-dürsə, bucaq BAC, bucaq ABO və
Bucaq AC, onun cəminə bərabərdir. Yəni 30 üzərinə gəldi 24, cavabımız 54 dərəcədir. Çalışma 17. Aparametrin hansı qiymətində belə bir bərabərsinin həllər çoxluğu mənfi 4, müsbət sonsuzluqdur. Bu nə deməkdir? X-in yerinə mənfi 4 yaz. Yəni, mənfi çıxılsın, 3 vurulsun mənfi 4, böl 2 bərabərdir mənfi 1. Mənfi üzərinə gəl 12 bərabərdir. Çarpaz vursaq 2-ni mənfi 1-ə, mənfi 2, mənfi bərabərdir. Mənfi 14, A da bərabərdir, müsbət 14-dür. Çalışma 18. Belə bir ifadənin qiymətini hesablayın. 9-u 3-ün kvadratı, üstü 2-də 1. 0-dan 125, 4-də 1 deməkdir, üstü mənfi 1. 32, 2 üstü 5-dir, üstü 0, 16. Bu bərabər 3, üzərinə gəl, 2-lər gedir. 4-də 1 üstü mənfi 1, 4-dür. 5-i 0, 16-ya vurduqda 2-nin kubudur, yəni 7 üzərinə gəl 8, cavabımız 15-dir. 19-cu tapşırıqda paralipedin həcmi soruşulur ki, həcmi ABC xətt ölçülərindən hasil edir. 6 vur, 8 vurun, cavabımız 480-dir. Çalışma 20. Kvadratik funksiyanın qrafikinə əsasən A üstə gəl, B üstə gəl, 3C cəmini tapın. Verilmiş funksiya Y bərabər A vurulsun, X çıx 1-in kvadratının qrafikidir. Verilmiş 1, Y-in 1 nöqtəsi 2 var. O 0,1 ifadə edir. Bu nöqtədən istifadə edib birinci anı araşdıraq. Y-in yerinə 1, X-in yerinə 0 yazsaq, A bərabərdir 1-ə. Yəni, funksiya bu formadadır. X çıxılsın 1-in kvadratı, X kvadratı, çıx 2X, üzərinə gəl 1, A 1-dir, B mənfi 2-dir, C 1-dir. Bizdən tələb olunan A üstə gəl B, üzərinə gəl 3C-dir. Yəni, 1 çıx 2, üzərinə gəl 3 vur 1. Cavabımız 2-dir. Çalışma 21. Yolun 16-da 9 hissəsi təmir olunduqdan sonra 77 kilometr təmir olunmamış qaldı. Yolun uzunluğunu tapın. Bu olsun yolumuz. Onun 16-da 7 yox da 9. 16-da 9 hissəsi təmir olunduqdan sonra geriyə qalan 16-da 7 hissəsi olacaq. Birdən çıxırıq 16-da 9-unu bərabərdir. Qalan 16-da 7-dir. 16-da 7 hissəsi 77 kilometr olan məsafəni araşdırırıq. 77-ni 16-da 7-yə bölmək, 7-də 16-ya vurmaq deməkdir. 7 ilə ixtisar geçsin. 11, cavabımız 176 kilometr. Yolun uzunluğu 176 kilometrdir. Çalışma 22. Şirkətin mühafizə işində çalışan işçilərdən Namiq müəyyən saat gündüz vaxtı, Qurban isə müəyyən saat gecə vaxtı növbədə dayanır. Namiq X, Qurban Y saat növbədə dayansın. Namiq hər saada 30 manat, Qurban isə hər saada 45 manat qazanır. Yəni, biri 30x, digəri 45y qazanır. İkisi birlikdə 510 manat pul əldə ediblər. Bərabərdir 510. Deyilir, bu iki işçi bir sutqa ərzində ümumilikdə 14 saat növbədə qaldıqlarına görə cəmi 510 manat əldə edirlər. Namiq gün ərzində neçə saat növbədə dayanar? İkisi birlikdə 14 saat növbədə dayanıblarsa, biz Namiqin növbədə dayanma saatını x-də göstərmişik. Qurbanın növbədə dayanma saatını y-lə göstərmişik, bərabər də 14. Gəlin, birinci tənliyin hər birini 15-ə bölək, 2x üzərinə gəl 3y, bərabər də 34, x üzərinə gəl y də bərabər də 14. Bizdən hansını soruşur Namiqə gün ərzində neçə saat növbədə dayanıb, yəni x araşdıraq. Bu baxımdan gəlin, ikincini mənfi 3-ə vuraq, baxın, ikinci 2 var, onu ilə mənfi 3-ə vurub, buradan yazacağım. Yəni, mənfi 3x çıx 3y bərabərdir, mənfi 42. Tərəf-tərəfə topladıqda 3y-lər gedir, geri qalır mənfi x bərabərdir. Mənfi 8, x də bərabərdir, 8. Həmin bu Namiq 8 saat növbədə dayanıb.
Çalışma 23. ABCD paraqramının A bucağının tən böləni onun BC tərəfinə B təpəsindən başlayaraq 3-ün 2-yə nisbətində bölür. Tutaq ki, bura olsun 1, K nöqtəsi 3-ün 2-yə nisbətində bölürsə 3x-dir, 2x-dir. Əgər tən böləndirsə, verilmiş 3 bucaq növünə görə bərabər yanlıdır. Baxın, bu iki bucaq növünə görə daxili çarpaz olduğundan onda belə çıxır ki, AB də 3x-dir. Şərtdə bizə AB 18 verilibdir. 3x bərabər 18-dir isə x bərabər də 6-dır. BC 5x-dir. X-i yerinə 6 yazsaq 30-dur. Yəni 5 vurulsun 6. Bir tərəf 18, digər 30-dur. Bizdən paraqramın perimetri soruşulur. P bərabər 2 vurulsun, 30. Üzərinə gəl, 18. 2 vur 48, cavabımız 96. Çalışma 24. ABCD düzbucaqlı formasında olan çərçivənin perimetri 52 cm-dir. Çərçivənin hər tərəfdən 2 cm saxlamaqla, şəkil üçün ayrılan hissəsinin sahası 84 kvadrat cm olarsa, ABCD çərçivəsinin sahasını tapın. Tutaq ki, tərəfləri olsun A və B. Əgər perimetri verilibsə 52, 2 vurulsun, A üstə gəl B bərabərdir. 52, onda A üstə gəl B bərabərdir 26. Əgər hər tərəfdən 2 cm çıxarlıqdırsa, onda bir tərəf olur B çıxılsın 4, digər tərəf olur A çıxılsın 4. Sahası verilib 84, yəni A çıxılsın 4, vurulsun, B çıxılsın 4, bərabər də 84. Mənə nə lazımdır? ABCD çərçivəsinin sahası, düzdür mü? Yəni S bərabər də A vur B lazımdır ki, onu buradan tapa bilərəm. AB çıxılsın 4A, çıxılsın 4B, üzərinə gəl 16, bərabər 84-dən. AB çıxılsın 4-ə çıxarsam, bu ikisini də mötərizə xaricinə, A üstə gəl B, bərabər də 84, çıxılsın 16, neçə edir? AB çıxılsın 4 vur, baxın A üstə gəl B-nin yerinə 26 yazsam, bərabər də bu da edəcək 68, bərabər 68, AB də bərabər də 68, üzərinə gəl 104, AB bərabər də 172, bizə AB lazım idi 172, amma buradakı belə bir problem vardı ki, biz bunu bu aspektdən baxanda, yəni o bizim gözümüzə görünmür. Sadəcə işləyirik çalışmanı, bəli, sahəni 172 tapırıq. Amma bu aspektdən baxsaq, yəni yenə eyni qayda ilə gedək. A da B-dir. A üstə gəl B vurulsun 2 bərabər də 52-dir. A üstə gəl B bərabər də 26-dır. Yenə bir tərəfi sadələşdirirəm. Bura B çıxılsın 4-dür. Bura A çıxılsın 4-dür. A çıxılsın 4 vurulsun. B çıxılsın 4 bərabərdir deyirəm 84-də. Amma X nəfər birinci yazdığımla yazar və onun gözünə görünməz. Oradakı o problem. Çalışmanın cavabı 172 alınır. Ora qədər tamam. Amma ki, bir nəfər şagirdlərdən götürüb onu bundan yazar əvəz etmə üsulu ilə. Demək, birincindən B-yi əvəz edər, B bərabərdir, 26 çıxılsın A. Gətirib ikincində yerinə yazar. A, B, çıxıls, daha doğrusu birincində yerinə yazmayaq. İkincində B-nin yerinə 26 çıx, A yazar. Çıxılsın 4, bərabərdir 84. A çıxılsın 4 vurulsun, 22 çıxılsın A, bərabər 84. Gəlin mötərizəni açıq birlikdə. Neçə alınır? Demək, 22A çıxılsın A kvadratı, çıxılsın 88. Bir də üzərinə gəl, 4A bərabərdə 84 sadələşdirsək. A kvadratı çıx 26A, üzərinə gəl, 172 bərabərdə 0. Gəlin, vuruqlarını ayırmaq istəyək. Gördüm ki, vuruqlarına ayırmaq olmur. Onda diskriminantını tapıram və yarıya bölməklə hətta tapacağım. B bölü 2-nin kvadratı çıx AC ilə. Bu bərabərdir. 26 bölü 2-nin kvadratı çıxılsın. AC-miz 172. O da 169 çıx 172. Alındı mı mənfi? Düzdür. Diskriminant mənfidirsə həqiqi kökü yoxdur. Yəni belə bir çərçivənin
olması mümkün deyil. Bu baxımdan biraz sıxıntı var. Yəqin ki, din bunu nəzərə alar imtihan mərkəzi. Burada şagirdlərin xeyrinə bir bu çalışma həll olunur. Keçək növbəti çalışmaya. Çalışma 25. İki tərəfi 5 və 7 cm, üçüncü tərəfi isə natural ədəd olan üç bucaqlar içərisindən ardıcıl olaraq təsadüfən seçilmiş 2-3 bucaqdan birincinin bərabər yanlı üç bucaq, ikincinin isə müxtəlif tərəfli üç bucaq olması hadisəsinin ehtimalını tapın. Baxın, bu tapşırıq elə bir tapşırıq tipidir ki, burada birincinin, ikincinin sözü tamam fərqli bir məna verir. Desəydi ki, ikisi seçildi, biri bərabər yanlı, biri müxtəlif olsun, o artıq gedəcəkdir kombinzona, o bir balaca yuxarı yaş tipinə uyğundur. Amma sizdə bu tapşırıq necə həll olunacaq? Çünki birinci, ikinci sözü vurğulananda indi aşağıdakı qayda ilə işləyəcəksiniz. Amma əvvəlcə gəlin, baxaq, görək, belə bir üç bucaq verilibdirsə, o üç bucağın üçüncü tərəfinin mümkün qiymətləri hansı aralıqdadır? İki tərəfdən biri 5, digəri 7-dirsə, üçüncü tərəfin mümkün qiyməti onların fərqi ilə 7 çıx 5 ilə 7 üstə gəl 5 arasında, yəni 2 ilə 12 intervalında olacaqdır. Baxın görün buradakı tamlar hansıları olacaq. Axı bizə veribdir, üçüncü tərəf deyir natural ədəddir. Yəni ola bilər 3 olsun, 4 olsun, 5, 6, 7, 8, 9, 10 və 11 olsun. İndi diqqət etirin bura. Deyir, 2-3 bucaqdan birinci bərabər yanlı olsun. Sizcə, bunun 5 və 7 tərəflərindən burada vardı mı? 5 də var, 7 də var. Deməli, birincinin bərabər yanlı olma ehtimalı 9 dənə mümkün hal vardı. Fikir verin, burada 9 mümkün hal vardı. 9-undan ikisi bərabər yanlı ola bilər. 5 də seçilsə ola bilər, 7 də seçilsə ola bilər. Elə bir, bunlardan birini seçdik. Düzdür, axı birincini götürdük. Yerdə nə qədər qaldı? 8 dənəsi. Və bir dənə rast gələ deyirəm. 5-i götürdü elə bir. Yerdə 8-i qaldı. Və ya 7-ni götürdük. Yerdə 8-i qaldı. İkincinin müxtəlif yanlı 3 bucaq olması ehtimalı. Müxtəlifə hansı qalır? Bir dənə dairə alacağım. Baxın, 3 qalır. 4 olsa, 6 olsa, 8, 9, 10 və 11. Yəni, 7 dənəsi. Bu bərabərdir. 2 ilə ixtisar aparsaq. 8-i. 4 cavabımız 36-da 7-dir. Bununla da biz sizinlə 7 aprel 2024-cü il tarixində DİM-in 9-cu sinif şagirdləri üçün buraxılış imtihanında riyaziyyat fənnindən təqdim etdiyi sualların izahlarını yekunlaşdırdıq. Hər birinizə uğurlar arzulayıram. Gələn videolarda görüşərik. Sağ olun.